Salam, hörmətli YouTube kanalı izləyiciləri. Mən Eyşən Qədimov, ixtisaslı ümumi cərrah. Bugün sizlərə yoğun bağırsaq polipləri haqqında informasiya vermək istəyirəm. Mövzumuza keçməmişdən öncə bizim kanala abunə olmalı, bəyəndiyiniz videoları like etməyi xahiş edirəm. Mövzular əsasında suallarınız olarsa yorumlar bölməsində bizi ünvanlaya bilərsiniz. Yoğun bağırsaq polipləri kifayət qədər yayılmış bir xəstəlikdir. Polip ümumiyyətlə nə deməkdir? Polip bağırsağın seyirli kişasının qabarması deməkdir. Poliplərin bir neçə növü olur, əsasən 4 kateqoriyaya bölünür. Bunlardan ən təhlükəlisi neoplastik poliplərdir ki, bunlara adenomatoz poliplər də deyilir. Nəyə görə təhlükəlidir? Çünki bu poliplər inkişaf müddətində bəd xəstəli şişlərə çevrilə bilirlər. Araşdırmaların əsasən yoğun bağırsaq xərçənginin əksər hissəsi məhz poliplərdən inkişaf edən xərçəng növləridir. Poliplərin, dediyimiz neoplastik poliplərin iki növü var. Bunlara tubulyar və villos poliplər deyilir. Yəni, bu poliplərində bəd xəstəliyə çevrilmə riski fərqlidir. Yəni, tubulyar poliplərdə bunlar 5%-dirsə, villos poliplərdə bunlar 40%-in üstündədir. Yəni, hər 100 xəstənin 40-ında villos polip olan xəstələrdə gələcək həyatlarında bəd xəstəliyə çevrilmə riski var. Ona görə yoğun bağırsaq polipi olan xəstələrə sıradan bir patologiya kimi yanaşmamalı tövsiyə olunur və bu insanların mütləq qastroenterologun və cərrahin müşahidəsində olmağı məsləhət görülür. Bu poliplər ayaqcıqda olduğu müddətcə, yəni eninə əsası olmayan poliplər adətən kolonoskop vasitəsilə, yəni yoğun bağırsaqdan kameralı bir instrumentin vasitəsilə girilir və onlar rahatlıqla xaric oluna bilirlər. Yəni, bir polipi xaric olunan yoğun bağırsaq xəstəsi özünü gələcək yoğun bağırsaq xərçənginə sığortalamış olur. Geniş əsaslı olan yoğun bağırsaq polipləri isə kolonoskopik olaraq götürməsi mümkün olmayan poliplər isə cərraha əməliyyat yolu ilə mütləq şəkildə xaric olunmalıdır. Çünki dediyimiz kimi, xaric olunmayan poliplər gələcəkdə bəd xəstəli yoğun bağırsaq xərçənginə çevirmə riski vardır. Təəssüflər olsun ki, yoğun bağırsaq poliplərinin profilaktikası, yəni günümüzdə aşkar olunmuyub. Yalnız onları vaxtında aşkar etmək və profilaktik olaraq müayinələrdən keçməklə bəd xəstəli, yoğun bağırsağın bəd xəstəli şişlərindən özlərini xəstələrimiz sığortalamış olarlar. Yoğun bağırsaq polipləri adətən əlamət ağırlaşma olmadığı müddətcə əlamət vermirlər. Ən çox yoğun bağırsaq poliplərinin ağırlaşması bağırsaq qanaxmalarıdır. Və digər bağırsaq qanaxmalarında olduğu kimi bu poliplərdən də olan qanamalar bəzən xəstələr, doktor, məndə bağırsaq qanaması var. Yəni, ilk ağla gələn bir şey düz bağırsaq hemoroid xəstəliyi, yəni babasir xəstəliyi kimi düşünürlər. Ona görə mütləq yoğun bağırsaq qanaması olan xəstələr mütləq şəkildə kolonoskopik müayinədən keçməsi tövsiyə olunur. Çünki yoğun bağırsaq çox uzun və qarın içərisində yerləşdiyi üçün çöldən onu görmək, müşahidə etmək mümkün deyildir. Yoğun kolonoskop vasitəsilə bütün yoğun bağırsağı, bu kameralı bir instrumentdir və bunun vasitəsilə bütün yoğun bağırsağı müayinə edərək polipləri vaxtında aşkar edib və vaxtında xaric etməklə xəstələr özlərini yoğun bağırsaq xərçənginindən sığortalamış olarlar. Yoğun bağırsağın poliplərinin əməliyyatla müalicəsində biz laparoskopik əməliyyatları tövsiyə edirik. Yəni, böyük kəsirlər icra etmədən, xırda dəliklərdən, bir neçə dəlikdən bu əməliyyatları kifayət qədər müvəffəqiyyətlə, uğurla əməliyyat eləmək mümkündür. Laparoskopik əməliyyatların üstünlüyü xəstələrin həmin günü, əməliyyat günü aktivləşməsi, səhəri gündən ambulator müalicəyə, yəni xəstəxanadan evə yazılması mümkündür. Həyat fəaliyyətlərinin tez bərpa olunur. Böyük kəsirlərə bağlı olaraq yırtıqlar əmələ gəlmir və digər böyük kəsirlərə bağlı olan ümumi sistem ağırlaşmaları da laparoskopik əməliyyatlarda demək olar ki, müşahidə olunmur. Bugünlük bu qədər. Diqqətinizə görə minnətdarım.